biz həm də şəhidlərimizin ömür yoluna, döyüş yoluna vaxtaşırı nəzər salırıq. Çünki onları tanıtmaq, gələcək nəsillərə onlar barəsində məlumat ötürmək həm də bizim boynumuzun borcudur. Bugün də şəhidimiz Tural Cahangirov. Bəli, Tural Cahangirov barəsində bir sujetimiz olacaq. Onun həyat və döyüş yoluna bir yerdə nəzər salacağıq. Uşaq məktəbə getdi bu illəri. Gedəcəkdi, gəlmədi. Ad günü oldu, gəlmədi. Həm ev tikirdi, hamısı yarımçıq. Arzular demək olar ki, yarımçıq qaldı. 33 yaşlı kiçik leytenant Cahangirov Tural Yardımlıda doğulub. Murovdakı ən saylı hərbi hissədə xidmət edib. Vətən müharibəsinin başlaması ilə yenidən ordu sıralarına qoşulmağa qərar verib. Cahangirov Azərbaycanın 2023-cü il 19-20 sentyabrda apardığı antiterror tədbirləri zamanı Kəlbəcərdə şəhid olub. Vətən müharibəsi başlayanda getdi vayankomata ki, mən də gedirəm. Müharibə qutaran kimi təzdən yenə müraciət elədi, bunu apardılar. Apardılar, elə getdi, gedən kimi də elə imtahanları verdi, keçdi imtahanlardan, Laçına düşdü. Kəşfiyyatçıydı özdə Tural. Əvvəl Maxilidən başladı, çox uğurları oldu. Ona sıraz verilər gizir. Bütün imtihanlardan idmançıydı. İdmanlardan yaxşı keçdiyinə görə baş gizir. Sonra orada elə bir 500-600 nəfər içində komanda seçirdilər kursa, bunu Türkiyəyə seçdilər, getdi orada da bütün imtihanlardan hamısından 5. Sentyabrın 19-u şəhid olan Tural bir gün sonra qızının doğum günündə evinə şəhid kimi gətirilib. Qəribədir ki, son dəfə həyat yoldaşına zəng edəndə də elə qızı ilə danışmaq istəyib. Gördüm, görüntü ilə zəng vururum. Açdım telefonu. Dedim, aha, Tural, nə yaxşı zəng edəmsən görüntü ilə. Dedi, Fatoşum hanı məktəbə gedib, onun üçün yığmışam. Dedim, ay Tural, biraz tez yığardın, indi çıxıb Fatimə. Dedim, gəlib özünü apararsan da, sabahda Fatimənin ad günüdür. Antiterror tədbirləri zamanı Cahangirov Tural qrup komandiri olub. O, əskərini xilas etmək üçün həyatını riskə atıb. Amma təəssüf ki, hər ikisi şəhidlik zirvəsinə ucalıb. Bunlar haradasa döyüşüblər, 7-8 posti alıblar, axırda snayber posti olubdu. Elə bil, mənfur düşmənlər, cizlənənləri var olublar. Bunun bir əskərin deyək də maksim vurublar. Yuxarıdan deyiblər ki, getmə. Deyib yox, bu qəhrəmancasına gedib bunu çıxartmaq eləndə, elə bil. Bunu da snayperlə vurublar. Sonra yardım gələndə, gəlib ki, komandiri çıxardaq da, buradan isə deyib yox, əli ilə işarə eləyib ki, get o birisini çıxart, maxını çıxart. Atası deyir ki, Tural çox cəsur, qorxmaz döyüşçü olub. Düzdür, ateysin danışmaq çətindir. Amma bugün yenə o torpaqlarımız alındı, qeyrətimiz, namusumuz elə bir geri qayıtdı, buna sevinirik. Şəhid Tural Cahangirovun yadigarları olan Fatimə və Fərid üçün atasız həyat çətin olduğu qədər qürurlu olacaq. Qeyd edək ki, şəhidimiz vətən uğrunda medalı ilə təltif olunub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bəli, ananın balasıyla, igidin namusuyla sınandığı bir müharibədə qazanılan zəfər. Yarım qalan həyatların tamamladığı bütöv Azərbaycan. Allah şəhidlərimizə rəhmət eləsin. Və onu da qeyd etmək istəyirik ki... Tural Cahangirov. Tural bəy, bəli, üçüncü dərəcəli rəşadət ordeni ilə də təltif edilib. Allah rəhmət eləsin. Ruhu şad olsun. Turalın simasında bütün şəhidlərimizə rəhmət diləyirik.